Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izleyiciləri, hörmətli müəllimlərimiz, xoş gəldiniz hər birivizə. Ümid edirəm ki, hər birimizin əhval-ruhiyyəsi maksimum dərəcədə yüksəkdir. Mən Gəşən Həşəмова. Bu gün sizlərə Təhsil Nazirliyinin rəsmi sertifikasiya proqramı üzrə kurikulumdan modul tip testlərinin izahını təqdim edəcəm. İnşallah izahlarım sizlərə faydalı olar. Əgər faydalı olduysa bəyənməyi, sonda öz dəyərlə şərhlərinizi bildirməyi unutmayın. Həmçinin bu izahların sizə bildiriş formasında gəlməsini istəyirsinizsə də, kanala abunə olmağı unutmayın. Baxın aşağı hissədə Gülşən Həşimoğlu, onun sağ tərəfində abunə ol var. Həmin işarəyə toxunursunuz, kanal abunə olursunuz ki, izahlar sizə bildiriş şəkində gəlsin. Bunu hələ və nəzərinizə çatdırım ki, hal-hazırda yeni açılan 0-dan sürət qruplarımıza qeydiyyat davam edir. 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyata düşə bilərsiniz. Əlaqə nömrəsi aşağıda qeyd olunub. İndi isə gəlin başlayaq suallarımızın izahına. Deməli, birinci sualımızda bizə deyir ki, hansı fikir doğru deyil. Yəni yanlış fikirdir. Gəlin görək hansı fikrimiz yanlışdır. A variantında ə, qeyd edilib ki, şagirdin tam orta təhsil alması icbari deyil. Bəli, ə, tam orta o deməkdir ki, 11 illik, yəni hamı 11 illik oxumağa məcbur deyil. Bu doğrudur. Ə, burada əgər olsaydı ki, ümumi orta təhsil, hə, onda yazmalı idi ki, icbari idi. Yəni məcburdu hamı. Amma yazılıbsa ki, şagirdin tam orta təhsil alması icbari deyil, doğrudur. Yəni hamı 11-ə kimi oxuya bilər də, yəni normal bir hadisədir. Məcbur deyil ki, məsələn 11-ə kimi oxuyasan, 9-dan da məsələn məktəbi tərk edə bilərsən, yəni getməyə bilərsən. Yəni əsas odur ki, 9-a kimi oxumaq məcburidir. Amma 9-dan sonra 10, 11 artıq sənin öz seçiminə qalıb. Ona görə A variantını çıxdıq, keçək B-yə. Təhsilçinin dövlət cəmiyyət qarşısında öz məsuliyyətini dərk etməsi onun vəzifəsidir. Bəli, təhsil alan, yəni şagird dövlət cəmiyyət qarşısında məsuliyyət dərk eləməlidir. Yəni bilməlidir ki, bu cəmiyyətdə, bu dövlətdə yaşayırsa onun qaydalarına, qanunlarına riayət etməlidir. Bu onun vəzifəsidir, yəni buna borcludur. Gecəcəyə. C variantda deyir ki, təhsilin formasını sərbəst seçmək təhsil verənin hüququdur. Müəllimlər, baxın bu səhvdir, niyə? Çünki təhsilin formasını seçmək təhsil verənin yox, Yadınıza saxlayın, təhsil almanın hüququdur. Təhsilin forması nədir? Gəlin yadımıza salaq. Təhsilin 3 dənə forması var. Formal, qeyri-formal, informal. Yəni mən hansı təhsil formasını alacağamsa, bunu mən şagird olaraq özüm seçirəm. Yəni seçirəm ki, məsələn, formal təhsil alacağam. Yəni formal təhsil məktəbə gedib gəlirəyə, bax, yəni dövlət təhsil sənədi verəndə. Qeyri-formal isə məsəl kursdan, dərnəkdən aldığımızdır. Informal isə özüm oxuyuram, özüm araşdırıram. Hə, indi bu funksiyada bizə deyir ki, təhsilin formasını sərbəst seçmək təhsil verənin hüququdur. Xeyr, təhsil verənin hüququ deyil, təhsil alanın hüququdur. Bizə deyirdə doğru deyil. Bəli, C variantımız doğru deyil. Doğru variantımız C. Və D variantında isə qeyd olunub ki, qabaqcıl pedaqoji təcrübən öyrənmək təhsil verən vəzifəsidir. Mənim də yaddaza saxlayın ki, qabaqcıl pedaqoji təcrübəni öyrənmək təsir verənin əlbəttə vəzifəsidir. Yəni biz müəllim olaraq pedaqoji təcrübəni mükəmməl şəkildə mənimsəməliyik ki, şagirdimizə gözəl şəkildə, lalılmış şəkildə təhsil verə bilək ona görə bu da doğrudur. Bunu da çıxırıq variantlardan. Keçə E variantına. E-də qeyd olunub ki, staj keçmək, yeni ixtisas almaq təşkil verən hüququdur. Bəli, staj keçmə mənim hüququmdur. İstəsəm, məsəl işləyərəm, istə istəməsəm işləmərəm. Yəni bunu deyir. Bu da doğrudur. Yəni hüququmuzdur. Mən isə bir dənə rahat yolda qeyd etdim. Hüquqlar istəsəm olar, istəməsəm olmaz. Amma vəzifəyə borcdur. Deməli, E variantında çıxdı, qaldı bir daha. Doğru cavabımız C, yəni yanlış olan C-dir. Niyə? Çünki təhsilin formasını sərbəst seçmək, yadınızda saxlayın. Təhsil alanın hüququdur, təhsil verənin yox. Keçək növbəti sualımıza. Aha, növbəti sualımız geriyə planlama haqqındadır. Ümumiçi planlama nədir? Gəlin bunu açısını sizə təqdim edim. Baxın, müəllimə, planlama odur ki, Məsələn, adi biz öz işimizi planlayırıq ki, səhər e, yuxudan duracağıq, falan filan bir işləri görəcəyik. Ya plan qururuq da, düzdür? Ya əvvəlcədən planlayırıq. Eynilə geriyə planlama da budur ki, əvvəlcədən sən müəyyən edirsən ki, nələri edəcəksən. Hə, məhz e, bu səbəbdən geriyə planlama bizim planlaşdırmamızın iki növ var. Gündəlik və də illik. E, Yaddınıza saxlayın ki, geriyə planlama həm gündəlik planlaşdırmada, həm də illik planlaşdırmada tətbiq olunur. Yəni hər ikisində tətbiq olunur. A variantda qeyd olunub ki, geri planlamada iki əsas məsələ özəksini tapır. E, xeyr, iki əsas deyil, üç əsas məsələ özəksini tapır. Buna görə yanlışdır. A-nı çıxdıq. Keçək B-yə. E, B variantda qeyd olunub ki, geri planlamada təhsil fəaliyyəti şagird nailiyyətlərini ötmək üçündür. Müəllimlər, xeyr. E, burada təhsil fəaliyyəti olmalı deyildi. Burada qiymətləndirmə olmalı idi. Ona görə bu da səhvdir. Bunu da çıxdıq. Keçək C-yə həm təlim nəticələri, həm də qiymətləndirmə təlim fəaliyyətlərinin həyata keçirilməsinə xidmət edir. Əksisi olmalı idi. Həm təlim, həm təlim fəaliyyəti, həm də qiymətləndirmə təlim nəticəsinin həyata keçirilməsinə xidmət edir olmalı idi. Cümlədə bir növ yanlışlıq var. Ona görə bunda çıxıram Qeyd edə. Geriya planlamanı yalnız illik planlaşdırmada tətbiq olunur? Xeyr, mən əvvəldə də dedim ki, geriya planlama həm illikdə, həm gündəlikdə tətbiq olunur. Bu da yanlışdır. Son olaraq E variantımız qaldı. E-də qeyd olunub ki, qiymətləndirmə şagirdin qoyulmuş hədəfə çatmaları haqqında məlumat almaq üçündür. Bəli, e, qiymətləndirmə e, şagirdin qoyulmuş hədəfə çatmaları haqqında məlumat almasıdır. Bir növ belə deyərdik. Ha hə, doğru cavabımız olacaq cavab. E variantı. 2-ci sualımızda E. Keçə növbəti sualımıza Əh, deməli, sualda bizə deyir ki, həm tənqidi düşüncəni, həm də yaradıcı düşüncə inkişaf ettirən bu üsul layihələrin hazırlanmasında, həmçində baxın burada tənqidi ilə yaradıcının altına xətt çəkirəm. Yəni həm tənqidi, həm də yaradıcı təfəkkürü inkişaf ettirən bu üsul layihələrin hazırlanmasında. Hər hansı Obyekt, hadisə və ya cisim haqqında məlumat toplamaq üçün istifadə olunur. Deyil söhbət hansı üsuldan gedir. Mənim də diqqətli olduqsa, orada tənqidi düşüncə, təfəkkür, yaradıcı düşüncənin altına xətt çəkdim. Həmçinin də layihələrin hazırlanması əbici qızıl dairə üsulu ola bilməz, çünki qızıl dairə ünsiyyət texnikasıdır. İnserd su ola bilməz, insert qeyd götürmədir. Freyer modeli söz analizidir, bu da ola bilməz. Bulum kubu isə kublaşdırma, bir növ belə deyərdim ki, kubun hər üzünə 6 üzü var da kubun. 6 üzünün hər birinə məqsədə uyğun suallar yazılır və şagird də bu suallara cavab tapır. Ona görə bunu da çıxdıq. Qaldı B variantı. Doğru cavabımız B bizə qeyd etdi ki, həm tənqidi düşüncəni, həm də yaradıcı düşüncənin inkişaf elətdirir, həmçində layihələrin hazırlanmasında məqsədəuyğun üsuldur. Demək, doğru cavabımız olacaq B variantı. Mənim də qeyd etdim ki, kanalımda təlim üsulları nizamını sizlərə təqdim etmişəm. Bəs o izahı da izləmək istəyirsinizsə, mütləq şəkildə kanala abunə olun. Çünki abunə olduqda izahlar sizə bildiriş şəklində gəlir və digər izahlardan da ağah olursunuz. Bundan əlavə nəzərinizə çatdırım ki, əgər tapa bilməsəiz elə YouTube-un axtarış hissəsində Gülşən Həşimoğlu üsullar yazın. Həm izah həm izahları oradan da izləyə bilərsiniz. Demə, doğru cavabımız oldu B. Keçirik növbəti suala. E, növbəti sualımızda gördüyünüz kimi doğru yanlış fikirlərdir. Yəni doğrunun altında doğru fikirlər yazılıbsa onu götürəcəm, yanlışın altında yanlış fikirlər varsa onu götürəcəyəm. Yəni bir növ bunlar cədvəl şəklində verilən sual tipləridir. İndi baxaq. Deyir e, birinci də doğru fikrinin altında yazılıb ki, sərbəst təhsil Təhsil alan təhsil alan təhsinin hər hansısa bir səviyyəsini məcburi şəkildə vaxtından əvvəl bitirməsidir. Müəllimə razıyam. Sərbəst təhsil təhsilinin hər hansısa bir səviyyəsini vaxtından əvvəl bitirməkdir. Amma məcburi yox. Məcburi yoxdur. Ona görə də bu yanlışdır bu çıxdıq. Amma başında nə yazılıb? Doğru. Ona görə bunu götürə bilmirəm. Doğru deyil axı. Gecə 2-yə. Stasionar təhsil ə stasionar müalicədə olan şagirdə müalicə ıı, aldığı müddətdə tibb müəssəsində təhsil verilməsidir. Bəli, doğrudur. Yəni stasionar məntəqədə, yəni xəstəxanada belə deyərdik. Loredidə desək, gəlir müəllim şagirdə dərs keçir. Bax, stasionar təhsil budur. Doğru olacaq 2, yazıb doğru. Bəli, doğrudur. 2-ni götürdük. Sonra baxaq, indi yanlış şəkildən görək hansı yanlışdır, onu götürək. 2-də deyir ki, Да, düzdür. 3-də deyir ki, sərbəst təhsil müxtəlif səbəblərdən, ümmi təhsildən kənarda qalmış şəxslərə təhsil almaq hüququ verir. Bəli, bu doğrudur, bunu çıxıram. Bizə yanlış lazımdır. Baxın, yuxarı hissədə yanlış yazılıb. Ona görə bunu çıxdıq. Keçək 4-ə. Fərdi təhsil xüsusi istedadlı olan şagirdlərə təhsinin hər hansı bir səviyyəsini vaxtından əvvəl bitirmə hüququ verir. Xeyr, razıyam. Xüsusi istedad tələb eləyir. Sərbəst təhsil, e, fərdi təhsil düzürsürəm. Razıyam. Yəni xüsusi istedad tələb eləyir. Amma vaxtından əvvəl bitirə bilmək sərbəst təhsildə də fərdi təhsildə deyil. Yanlışdımı? Bəli, yanlışdır. Doğrudan doğrunu götürdüm, yanlışdan yanlışı. Düz cavabımız 2 4. Hansı variantımız olacaq? B variantı. Cavabımız B variantı. Aha, keçək daha növbəti sualımıza. Aha, növbəti sualımız da bizə deyir ki, yanlış fikri müəyyən edin. Yəni səhv olsun. Baxaq. A variantında əsas standart fənnin məzmununu ümmi şəkildə ifadə edir. Bəli, əsas standart fənnin məzmununu ümmi şəkildə ifadə edir. Bu doğrudur. A doğrudur. Keçək B-yə. Ə, alt standart təlimdə inteqrativliyi təmin edir. Bəli, inteqrasiya əlaqəyardır. Ümumiyyətcə alt standartın 4 dənə punktu var ki, ona aid olan fikirlər ilə onların içərisində biri də budur ki, alt standart inteqrativliyi təmin edir. B variantında çıxdıq. Keçəcəyəm. Təlim məsələləri və formaları fən kurikulumunun təlim strategiyalar hissəsinə daxildir. Bəli, bu bir növ deyərdim ki, təlim strategiyalarının daxildir bunda çıxaq. Keçə deyə Fən qruplumda tədrim nəticələri həm səviyyələr üzrə, həm də hər bir sinif üzrə öz əksini tapmışdı. Baxın, hər bir sinif üzrə əksini tapmışdı. Bu da doğru fikirdir. E variantımız səhvdir, niyə? Çünki üfüqi inteqrasiya məzmun standartını siniflər üzrə əlaqəsini təmin edir yazılıb. Amma yox, məzmun standartı yox, məzmun xəttdə olmalı idi. Görürsüz, bizi düz bir məqamda bir sözlə çaşdırmaq mümkündür. Ana görə məzmun standartı yox, məzmun xəttdə olmalı idi. Doğru cavabımız E. Bizdən deyir ki, yanlış fikri müəyyən edin. Yanlış fikrimiz E variantındadır. Keçək növbəti suala. Aha, növbəti sualımız. Riyaziyyat dərsinə müəllim şagirdlərə cəbir ifadələri haqqı tapşırıq verir. Məsəl bu tapşırığı yerinə yetirməyə zəhmət göstərmir və dərsinin sonunda sonuna az qaldığı üçün sakitcə gözləyir indiki burda Vüsal Cəbiboman hansı səviyyəsindədir? Müəllimə fikr verdiniz. Vüsal eləmir, tapşırığı cəhd də göstərmir. Dərsin sonunda az qaldığı üçün sakitcə gözləyir. Bax, ənənəyə uymada az da olsa nəyisə çalışır ki, edir də, yəni xala xətrin qalması edir. Bunu çıxırıq. Strateji inkişafma, ümumiyyətlə strateji inkişafmada vəziyyətə uyğunlaşmaq üçün cəhd göstərir. Ona görə bunda çıxırıq. Yüksək də abonmada artıq özünün həvəsi, marağı var. Yəni məcburiyyətdən etmir. Bundan çıxırıq, qaldı ki variantımız xaos geri çəkilmə. Baxın, deyir sakitcə, sakitcə gözləyir. Və sakitcə gözləyirsə, təbii ki, xaos ola bilməz. Çünki xaos da bir növ səsli olur. <laughs> Ona görə xası gətirən mərid doğru cavabımız B olacaq. Geri çəkilmə. Yəni geri çəkilmədə heç kimə dəymir, dolaşmır, amma ta, sadəcə tapşırığı da eləmir də nə həvəsi var, nə diqqəti heç biri yoxdur. Sadəcə sakitcə oturur yerində, heç kimə dəymir. Amma xaos da diqqət başqa yerə yönəlib, dava dalaşa yenəlir, istəyir səs-küylə. Ona görə bu əlaqəsi yoxdur. Keçəy növbət sualım. Növbəti sualımız düşüncə tərzi ilə bağlıdır. Qeyd olunub ki, sualımızda rusların Azərbaycanın Xəzəryanı bölgələrə 1-ci və 2-ci yürüüşlər arasında oxşar və fərqli məqamları müəyyənləşdirin. Müəllimlər baxın, burada deyir oxşar və fərqli məqamları müəyyənləşdirin. Qeyd etdim ki, əgər oxşar və fərqli məqamları müəyyənləşdirirəmsə, analiz edirəm. Analitik düşünmə bir şeyi e, incələyirəm, analiz edirəm. Deduktiv düşüncə nədir? Gəlin bax. Doğru cavabımız C-dir. Bunu işarələyəm, amma digərlərində var variantın izahını təqdim edim. Deduktiv düşüncə odur ki, deduktivdə ümumi fikirlərdən xüsusi fikrə gəlirsən. Bunun burada nə əlaqəsi var? Çıxırıq. Divergent odur ki, yaradıcı təfəkkürdə divergent düşünmək. Burada da sanki e, bunlar çalışırlar, çabalayırlar, səy göstərirlər divergentlər. Bunda çıxırıq. E, sistemli düşünmək, yəni sistem, bir sistem qurub sanki özü üçün həm o sistem üzərində irəliləyir. Ardıcıl düşünmək isə ardıcıllıq, yəni e, ardıcılığa riayət edərək e, hərəkət edir. Qaldı bir dənə C variantımız doğru cavabımız C. Yəni analitik düşünmə. Çünki oxşar və fərqli məqamları müəyyənləşdirirsə, burada bir növ incələmə aparır. Ona görə doğru cavabımız C. Keçək daha növbəti suala. Elşən artıq neçə neçənci dəfədir ki, ev tapşırıqlarına qarşı məsuliyyətsiz yanaşır. Buna görə də müəllim ona tənəffüsə çıxmasına icazə vermir dir. Bu zaman müəllim biheverizm nəzəriyyəsinin hansı qaydasından istifadə etmiş olur? Müəllimə baxın, burada ə, artıq Elşən, deyir, neçənci dəfədir ki ev tapşırığını eləmir. Fikir verin, burada Elşən yaxşı bir şeymi o edir? Yəni arzuolunan davranışsı yoxsa arzuolunmayandı? Birinci bunu müəyyən edin. Baxıram ki, arzuolunmayandı da. Ev tapşırığını etməməsi nə vaxtdan arzuolunan olub? Təbii ki, arzuolunmayandı. Aha, onda gəlin gücləndirici ilə mükafatlandırma ola variantlarımızı çıxaq. E variantını çıxdıq, G-ni çıxdıq, A-nı yox, A-nı çıxmırıqca dəqiqə, A-da B-ni çıxdıq mükafatlandırma. Qaldı A və D. 2 variantımız qaldı. Yəni cəzalandırmalar qaldı. İndi testdə deyir ki, bir daha oxuyuram. E, sən artıq neçənci dəfədir ki, ev tapşırıqlarına qarşı məsuliyyətsiz yanaşırsan. Buna görə də müəllim onun tənəffüsə çıxmasına icazə vermir. Baxın, müəllimlər, müəllim onun tənəffüsə çıxmasına icazə vermədi. Yəni ona e, nə isə əlindən aldı da, yəni ona hər hansı bir şey əlindən aldı. Yəni tələffüzü əlindən aldı. Əgər bir şeyi əlindən alırsa, mənfi cəzalandırmadı. A variantı Müsbət cazalandırma ə, o halda olardı ki, nə isə əlavə edib. Axı ah, burada əlavə etməyib. Deməli, bu variantı da çıxırıq. Qeyd etdim ki, behaviorizm nəzəriyyəsinin izahını da kanalda yerləşdirmişəm. Elə abunə olun, indicə aşağı hissədə abunə ol var. Ona toxunun. İzahlar sizdə videolar hissəsində görünəcək. Aha. Keçək növbəti sualımıza. E, 9-cu sualımızda bizə deyir ki, romb ilə kvadrat arasındakı fərqlər nələrdir? Bizdən fərqləri soruşur. Baxaq. Romb ilə kvadrat arasındakı fərqlər nələrdir? Fikrinizi əsaslandırın. Qeyd olunub ki, bu tapşırıq biliyin və taksonomiyanın hansı mərhələsinə uyğundur. Məmlər baxın, bizə biliyin və taksonomiyanın mərhələsini soruşur və sualda qeyd olunub ki, romb ilə kvadrat arasında fərqlər nələrdir? Əgər burada 2 dənə fikir verin Ayibci dəqiq növbəti suala keçdik. Aha. Rombilə kvadrat. Baxın, rombilə kvadrat deyilsə, burada 2 dənə e, deklarativ bilik birləşib. 2 deklarativ bili birləşibsə, konseptual biliyəmələ gətirib. Deməli, 2 deklarativ bili birləşdirsə, konseptual biliyəmələ gəldi. Doğru cavabımız olacaq konseptual. Bir də anlamaq mərhələsi. Onsuz bir variantımız var. Orda da konseptual anlamaq. Yəni taksonomiyanın anlamaq mərhələsidir. Anlayır ki, fərqləri nədir deyir, anlamasam. Anlamadığım bir şeyin fərqini deyə bilərəmmi? Təbii ki yox. Hə bir də gördüyünüz kimi iki deklarativ bilik birləşdir, rom və kvadrat yaratdı, nəyi? Kayser dual biliyi. Doğru cavabımızcı. Keçə davah növbəti suala. Növbəti sualımıza qeyd olunur ki, sinifdə zəfər günü üçün tədbir təşkil olunacaq. Müəllim bu tədbiri planlaşdırmaq üçün toplanan şagirdlərə bildirir ki, Asif yerinə yetirməli. E, Howard Gardner nəzəriyyəsinin çoxnövlüyən intellekt nəzəriyyəsinin e, həmin bu nəzəriyyəyə görə Asif hansı intellektdən daha çox sahibdir? Yəni baxın müəllimə, burada Asif təbii ki, qolbun altında xətcək biz deməli təşkilatçılıq. Yadınızda saxlayın, əgər bir işdə təşkilatçılıq edə bilirsə, bu şəxsdə şəxslər arası intellekt mövcuddur. Yəni insanlarla işləməyi bacarır. Şəxslər arası Asifdə də təşkilatçılıq var, insanlarla işləmə qabiliyyəti bacarığı var. Doğru cavabımız olacaq C, şəxslər arası. Məsələn, məntiqi riyazi riyazətə bağlıdır. Yəni burada riyazətə bağlı nə bir şey var çıxırıq buna. Verbal lingvistik dillə bağlıdır, nitqlə. Bunda çıxırıq. Fərd daxili öz daxilində yaşayır, belə deyərdim. Məkan vizual isə şəkillər, qrafiklər, düşüncə, xəyal gücüdür. Bir dənə qaldı C variantımız. Şəxslər arası niyə təşkilatçılıq açar sözümüzdür? Təşkilatçılıq, təşkilatçılığı tək özümüz üçün eləmirik ki, insanlar arasında edirik. Ona görə şəxslər arası. Doğru cavabımız C. Əzizlər, bu da bizim dərslərimizin izahı. Ümid edirəm ki, izahlarımdan nələr isə öyrənə bilirsiniz, sizlərə faydalı ola bilər. Çalsın, aktiv olun. İzahları əgər xoş olursa, təbii ki, bəyənməyi, sonra öz dəyərli şərhlərinizi yazmağı unutmayın. Həmçində sıfırdan açılan miq və sertifikasiya üzrə hal-hazırda yeni qruplarımız var. Həmin qruplara qeydiyyata düşmək üçün 055 238 59 24 nömrəsi ilə əlaqə saxlayın, sizləri yeni açılan qruplarımıza qeydiyyata salaq. Sağ olun, salamat qalın, növbəti izahlarda görüşməyə ümidilə.